Özünü bize takdim el Azam. Şahin Mehmetov, 33 yaşım var. Benim. Nereden geldin sen? Hırdalan'da yaşıyorum. Hırdalan'da yaşıyorsun. Zencilanlıyım, Hırdalan'da yaşıyorum. Türk müziğine daha çok kulak astı sana. Daha çok. Nice? Beli beli. Zencilan'ı da geri aldık da. İnşallah oraya kaydıp orada bir konser verir yallah kursa. İnşallah, elbette ki. Hamız bir yerde. Sen şimdi bunu kimin repertuarından okudun? Ali Sezai. Ali Sezai. Ama bilirsen de yarım perdeler, çereyler orada çok iyiydi. Bazılarını çok güzel vururdun. Bazılarını biraz tereddütle, bazılarını belki heyecandan vurabilmirdin. Ben. Ama ümumi yani çereyleri vurmaya çalışırdım. Bu çok güzeldi. Ümumi ona nail olurdum. Sen nerede işlersen? Devlet sektöründe diyek. Giydiremeyek. Devlet sektöründe. Maraqlıdır. Maraqlıdır. Sizler başladı. Biz hele özümüz de devlet sektörüyük. Tabii. Yani devletin... Sonra işten çıkmayak. Nece? Sonra işten çıkmayak. Aha. Yani şart koyublar size. Ama mahnaya göre hele hiç kimi işten çıkartmayıblar bilirsen de sen. Musiqiye göre. Hem de... Üreyli ol. Üreyli ol. Geçen mahnı seçmişsin, çok mürekkep mahnı seçmişsin. Çok teşekkür ederim. Buyursun. Demeli Şahin, sizin ifaçılık, mahnı okumak esas sənətiniz değil. Yani siz dediniz ki, dövlət strukturunda bize çok böyle intizarda saxladınız. Belki haradasa icra başçısınız, haberimiz yoktu. İnşallah. Hala yol var. Hala yol var. Allah yolunuzu açıq eləsin. Məni əməlli başdı, məni yerindən oynatdınız elə ilk notlarımda. Nəinki sizi bütün auditoriyanı, məncə. Bəli, bütün sağ görüşdüm. Bilirsən, Şahin, mən tamaşaçılara baxdım. Bizdən daha çox tamaşaçı səni seçdi. Bu çox gözəl bir şeydir. Yani bu, çox sağ olsun. Mən səni təbrik edirəm ki, tamaşaçı səni. Və sənin iş yoldaşların səni bu layihədə gördüyü zaman çox fəxr edəcəklər. İndi sən ofisə popülər bir insan kimi qayıdacaqsın. İnşallah. Sizə təşəkkür edirəm. Yəni sizin sayənizdə olub. Yəni belə deyim də, yəni dönməyə də bilərdiniz, seçməyə də bilərdiniz. Yəni hamısı sizin sayənizdə. Yox, birisi bu mahnını seçməyin mənim üçün çox özəl bir məqamdır. Mən bu mahnını çox sevirəm. Tordan. Və sən elə bir pərdələrə toxundun, elə bir mənə impulslar ötürdün ki, mən ən sevdiyim janrlardan biridir. Və ona görə də sənə təşəkkür edirəm. İki qat sən burada mənim üçün qazandın. Yəni, həm mən sənə döndüm, ustadlar sənə döndü və eyni zamanda mahnın uğurluydu və onu da belə haqqını verdin. Sanki bu sənin üçün yazılıb. Sanki bu... Təşəkkür edirəm. Çox sağ olun. Həyatımda ilk dəfədəki Tünzalənə, əziz dostumdan musiqi zövqümüz üstə düşmədi. Çox yaxşı oxudun, heç sevmirəm bu nəğməni. Mən bu janrı sevirəm. Bəlkə bu söz düzgün ifadə deyil ki, sevmirəm bu nəğməni. Amma həyatda olur da, bəzi musiqilər müəyyən səbəblərdən mənfi hisslər, mənfi təəssüratlar və qıcıqlar oyadır. Murad, mən ümumiyyətlə Türk musiqisinin aşıqıyam, şəxsən. Mən də. Çox. Yox, mən də. İki ustad sizin ifanıza düyməni bastı və sizin qərar. Şahin, seçimini et. Çox heyecanlıydım. Yığa-yığa gedirsiniz, ha, yığa-yığa. Təşəkkür, təşəkkür. Ah, Şahin, ah, sənin həqiqətən də işin çox çətindir. İlk heyecanı məndən götürdüyünüzdə, götürdüyünüzdə arxanım, sizi seçirəm. Vah! Çox sağ olun. Çok sağ olun, çok sağ olun, çok teşekkür ederim. Siz doğrudan güzel ifade ediniz. Süper, süper. Şahin, tebrik ederim. Tebrik ederim. Uğurlar yolunuz açık olsun. Sağ olun. Uğurlar olsun, görüşelim. O qədər də əslində bu mahnını sevmədim. O çox manierli bir müğənnidir, manierli. Maniera ilə oxuya bilirdi. Türk makamına biraz bəlli, görsənir ki, Türk musiqisini sevir, Türk makamlarını dinləyir. O mənim həssas nöqtəmdir də. Makam eşitdim, orada xırda bir melizma eşitdim. Səsin təmiri də qəşək. Artıq mən deyiləm də, yəni mən belə gözəl də ifa. Təbii ki, bu yaxşı ifa olmaya da bilərdi. Uğursuz ola bilərdi, təbii ki, o zaman çox. Orta deyərdim.